Bilirsiniz necədir? Təkcə dünənki Bidenin bəyanatı yaxud da ki İrana az qala yalvarması və xahişi deyil. Ümumiyyətlə bu vaxta qədər Amerika Birləşmiş Ştatları tərəfindən həm Blinkenin, həm digər yüksək rəsmi hərbçilərin və siyasi xadimlərin verdiyi bəyanatlar və məlumatlar təsdiq edir ki, Amerika Birləşmiş Ştatlarında artıq İranın İsrailə hücum edəcəyini, yaxud da ki, Haniyənin öldürməsinin əvəzini verəcəyi haqqında düşünürlər. Bütün Amerika Birləşmiş Ştatlarında o cümlədən onun müttəfiqləri üzrə artıq İranın hücum etməsi qətidir. Yəni İran bu əgər formada həm Amerika Birləşmiş Ştatlarına, həm onun regiondakı müttəfiqlərinə, həm ona minnətçi düşən ərəb ölkələrinə və vasitəsi olan dövlətlərə bildirib ki, mən Haniyənin öldürməsinə qarşı İsraildən cavab tələb edəcəm və İsrailə bunun öldürülməsinin əvəzini ödətdirəcəm. Bu bir mənalıdır. Bəs elə olanda Amerika Birləşmiş Ştatlarının nümayəndələr göndərilməsi, yaxud da ki, xahişlər etməsi, yaxud da ki, İranı danışıqlara cəlb etməsinin məqsədi nədir? Və mən hesab edirəm ki, Amerika Birləşmiş Ştatlarının məqsədi odur ki, İranın İsrailə verdiyi cavab çox da ciddi olmasın. Aprel ayının 14-15-də yaxud da ki, 14-15-də verilən cavabdan güclü olmasın, ciddi olmasın ki, sadəcə bu cavab xatirinə cavab olsun. Yəni Haniyənin öldürməsinə cavab xatirinə cavab olsun. Bu eyni zamanda böyük müharibə gətirib çıxarmasın. Siz doğru olaraq qeyd edirsiniz, etdiniz. Amerika Birləşmiş Ştatları bir tərəfdən İsraili müharibədən saxlamağa çalışır. Yəni Amerika Birləşmiş Ştatlarının 3-cü dünya müharibəsi yaxud da ki yaxın şərqdə böyük müharibənin olmamasına maraqlı olmaması üzdədir. Ona görə ki dəfələrlə həm Netanyahu-nun Amerika Birləşmiş Ştatlarında keçirdiyi görüşlər zamanı, Bidenlə və Kamala Harris-lə görüşləri zamanı, eyni zamanda digər Amerikanın hakimiyyətdə olan rəsmilərlə, hərbi rəsmilərlə, hərbi vəzifəli şəxslərlə görüşü zamanı onlar İsraili İranla müharibədən çəkindirməyə cəhd ediblər və dəfələrlə bildiriblər ki, biz müharibə istəmirik və siz İranla müharibədən qaçmalısınız. Amma təəssüf ki, Netanyahu bu xəbərdarlıqlara, xahişlərə qulaq asmadı. Və belə olan surətdə, yəni Amerika Birləşmiş Ştatları İsraili İrana qarşı müharibədən, düşməsiz addımlar atmaqdan, yaxud da ki, İsrailin bu aranı qızışdıran hərəkətlərindən çəkindirə bilməyəndə vəziyyət nəyə doğru gedir? Vəziyyət ona doğru gedir ki, həqiqətən İranla İsrail arasında ciddi münaqişə yaranır. Təkcə İranla İsrail arasında deyil, İran proksiləri və İsrail arasında ciddi müharibə artıq saatlar qalıb, yaxud da ki, hər an başlaya bilər. Yəni, Amerika Birləşmiş Ştatları çox ciddi cəhdlərinə baxmayaraq, İsraillə ciddi münasibətlərdə, yaxın münasibətlərdə olmasına baxmayaraq, İsraili hər vasitə ilə təchiz etməsinə baxmayaraq, onu İrana qarşı atdığı adımlardan çəkindirə bilmədi. Və belə olan surətdə Amerika Birləşmiş Ştatlarının hansı yolu qalır ki, bu müharibənin qarşısını alması üçün? Təbii ki, bir yolu qalıb, bundakı İranla danışıqlar aparmaq və İranı heç olmasa İsrailə qarşı ciddi tədbirlər görməməyə razı salmaqdır.